Maraqlı sözü, mənim yaradıcı üfüqlərimi zəif ehtiva edir. Mənim bugün bu kreslo'da şirin uyğulara uymağımın səbəbi də bütün bunları dərindən hiss edib, acı, şirinli, bütün hamısını bir yerdə əziz sevimli oxucularıma çatdırmaq arzusudur. Çox maraqlıdır. Sizə böyük yaradıcılıq uğurları arzulayırıq. Arzu edirik ki, növbəti görüşümüz başqa tip kreslosunda deyil, kosmik cəmi kreslosunda olsun. Başa düşdüm, oturmaq istəyirsən. Kitabım çıxan kimi, o saat. Yaxşı, ağzınızı geniş açın görüm. Əziz televiziya tamaşaçıları, bağışlayın, mətləbdən bir qədər yayındıq. Yox, yox, bu adam bizim əsərin qəhrəmanı deyil, onu bir də görməyəcək.